Salamlar. Biz bugün sizə təbii zəydaşını təqdim edirik. Təbii zəydaşı sizi bir çox problemlərdən azad edəcəkdir. Qoltuq alt qaralmaları, vaginada matkada genişlənmə, pis qoxu, qaşınma. Bütün bu problemlərdən sizi azad edəcək. Damaqda iltihab, ayaqda köbələk, üzdə səpcilər və sızanaqlardan sizi azad edəcək. Təbii zəydaşını istifadə etmək bu qədər də çətin deyil. Başlığını suya vurursunuz və istifadə edirsiniz. Suya vurduqdan sonra istədiyiniz problemi saydığınız dərinizə çəkirsiniz və sonradan nəticəsini görəcəksiniz. Əgər siz bu cür təbii zəydaşına malik olmaq istəyirsinizsə və problemlərdən azad olmaq istəyirsinizsə, qeyd olunan nömrəyə zəng edin və yaxud